Cənab Prezidentimizin özünün dediği kimi tam əmin olduq ki, həqiqətən də o hər bir vətəndaşının prezidentidir. Biz buna inanırdıq. Bugün daha da şahidi olduq. Çox sağ olsun. Allah onu xalqımızın üstündən əski eləməsin. Cəza müddətim 9 il, cəzanın çəkilməmiş hissəsi 2-7 ay oldu. Cənab Prezidentimizə dərin təşəkkürümüzü bildiririk ki, bizi ailələrimizə qovuşdurur. Beş il azadlıqdan məhrum olunmuşdum. Cəzamın çəkilməmiş bir il qırağını Cənab Prezidentimiz İlham Əliyev əff elədi. Bu bayram günü mənə əzizlərimə qoşdurduğuna görə Cənab Prezident İlham Əliyevə öz təşəkkürümü bildirirəm. Bugün müstəqillik günüdür və müstəqillik günü ərəfəsində Müzəffər Ali Başkomandan sayca 68-ci əfsərəncamını imzalayıbdır. Əfsərəncamı 213 şəxsə şamil olunubdur. Bir nəfər ömürlük cəzadan azad olunubdur. Müxtəlif məhkumların, özlərinin, ailə üzvlərinin, insan hüquqları üzrə müvəkkilin və insan hüquqları təşkilatların müraciətlərinə əsaslanaraq bu əfsərəncamı, əfsiyahısı tərtib olunmuşdur. 10 illər ərzində cəmiyyətə dövlət mesaj verir ki, biz bağışlayırıq. Cinayət törətmək insan həyatında baş verə bilir. Amma bundan sonra bu mənəvi addımla onların islah olunub həyata dönməsi, xüsusilə də nəzərə alsaq ki, bugün azadlığına qovuşan insanların demək olar əksəri 2020-ci il müharibəsindən qabaq bu hadisəni törədiblər. İndi fərqli bir məkana qayıdırlar, fərqli bir Azərbaycana qayıdırlar. İndi artıq torpaqlarımızın, azad ərazilərimizin quruculuğu başlayıb. Biz çox ümidvarıq ki, bu insanlar həmin torpaqlarda yeni evlərin, qəsəbələrin, şəhərlərin tikilməsində iştirak edəcəklər.